Antiterror əməliyyatında canını fəda edən polis qəhrəmanlarımız təkcə qanun deyil, həm də vətən uğrunda savaşıb şəhid oldular. Onlar təhlükənin qarşısında sipər, xalqın iradəsində dayaq oldular. Qanları ilə bu torpağa sadiqlik andı içdilər və əbədi qəhrəmanlıq salnaməsinə çevrildilər. Onların adı bu xalqın yaddaşında qoruyucu mələklər kimi yaşayacaq. Antiterror əməliyyatında canından keçən polislərimizdən biri də Zamanov Xəzər Azəroğludur. O 1998-ci il iyul ayının 21-də Sədərək rayonu Sədərək kəndində anadan olmuşdur. Xəzər Zamanov orta təhsilini Bakı şəhəri Nizami rayonunda yerləşən 62 sayılı məktəb liseydə alıb. O, orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Neft və Sənaye Universitetinə qəbul olub. Ali təhsil müəssisəsini uğurla başa vurduqdan sonra 2021-ci ildə həqiqi hərbi xidmətə yollanır. Həqiqi hərbi xidmətini bitirdikdən sonra Daxili İşlər orqanında xidmətə qəbul edilərək, Daxili İşlər Nazirliyinin əlahiddə çevik polis alayının xüsusi təyinatlı 2-ci taborunda polis nəfəri vəzifəsində xidmətə başlayır. Xəzər Zamanov işğaldan azad olunmuş ərazilərdə xidməti döyüş tapşırıqlarının yerinə yetirilməsi məqsədi ilə Şuşa şəhərinə ezam edilir. O, Xocavənd rayonu istiqamətində nəqliyyat vasitəsilə hərəkətdə olarkən qanunsuz erməni silahlı birləşmələri tərəfindən quraşdırılmış minanın partlaması nəticəsində şəhid olur. Xəzər Zamanov təntənəli mərasimlə Bakı şəhəri Günəşli qəsəbəsində yerləşən qəbirstanlıqda dəfn edilir. Ailəli idi. Bir övladı yadigar qaldı. Xəzər Zamanov Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq, şücaət və mərdlik göstərdiyinə görə ölkə prezidenti tərəfindən ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunmuşdur.